Salam əziz şagirdlər və izləyicilər, bərabərlər mövzusuna təkrar etməyə davam edirik. Dördüncü videodur. Bu videoda baxaraq sizlər bu bölməni yekunlaşdırmış olarsınız. Keçən suallarımıza. Deməli, birinci sualımız belə bir sualdır. Deyəm, həll edək. Uşaqlar, bu birinci kök ifadə var. Biz onu köklə kvadrat ata bilərik. O zaman kökə 5x ortaq bu çıxartsa, kökə 5x düzdür. Bak, bu kök müsbət. Müsbət müsbət ilk gələndə, yəni ilk olaraq bu mötərzə müsbətdir. Düz. O müsbət isə, onda onu atsaq, kökdə 5x kiçik bərabər 0. Uşaq, bu kök ya müsbət, ya 0. 0, müsbət və 0, kiçik bərabər 0 yazılanda müsbət ödəməz. Düzdür. Amma 0 isə 0-dan kiçik deyil, amma bərabər şərtini ödəyir. Yəni, cavab sadəcə nədir? Aydındır. Növbəti sualımıza keçək. İkinci sualımız elə bir sual. Biz bilirik ki, tək dərəcələr. Tək dərəcələr. Modulsa çıxır. Düzdür mü? Amma cüt dərəcədən isə nədə çıxır? Modul. İndi diqqət. B-yə mənfi versək. Onda mənfi kiçik bərabərdə modulda mənfidə. Düzdür? Mənfi ödəyir. B-yə 0 versək. 0 kiçik bərabərdə modulda 0. Yəni, mənfi də ödəyir, 0 də ödəyir. İndi B-yə müsbət versək, o da kiçik bərabər modulda müsbət. Ödəyir də. Eyni qiymətləri verəndə artıq da ödəmiş olur. Deməli, belə çıxır ki, mənfi də ödəyir, 0 də ödəyir, müsbət halda eyni ödəyir. Bunlar mənfi sonsuzluq ödəyir, müsbət sonsuzluq. Növbəti sualı keçək. Aha, burada modulda B böyük bərabər sadəcə B-dir. B-yə müsbət versək, ödəyir. 0 verəndə yenə də ödəyir. Mənfi verəndə yenə də mənfinin modulu mənfidən böyükdür. Hər üçün ödəyir, yenə variant C-lərdir. Burada da eyni şeydir. Aydındır. Növbəti sualımıza keçək. Kəsr üstü qüvvətdə. Qayda var. Kəsr üstü qüvvətdə əsas, yəni x mənfi ola bilməz. 0-dan böyük bərabər. Yəni, bu kəsr üstü qüvvətdə 3-dəyir, bu böyükdür, mənfi kəsr üstüdür. Bu, mənfi ola bilməz. Mənfi ola bilməzsə, ya müsbət ya da 0-dır. O da mənfi 2-dən hər zaman böyükdür. Düz. Yəni, bunun hər mənfi sonsuzluq, müsbət sonsuzluq şəkilində ilk olaraq görür. Amma kəsr üstü qüvvətdə əsas normalidir. Həm də mənfi 2-dən 0-dan böyük. Belə demək olar yanaşadır, amma ümumi burada belə yanaşanda biraz boşluq olur. Diqqət almadın. Biz bunu ilk olaraq kuba yüksəlsək hər iki tərəfi. X üstü 3-dədir kubu. Böyükdür, mənfi 2-dir kubu. Yəni, ilk baxışda mənim yanaşdığım kimi çoxunuz yanaşır. Elə getmək olar, cavabı aparacaq. Amma həlli tələb edilən suallarda bizdən iradlar çıxa bilər orada. Ona görə nə qaymaq lazımdır? Elə ilk baxışdan 3-də 1 itirmək lazım. Orada 3-də 1 xoşa gələn rəqəm deyirək. Ədəd deyirək daha doğrusu. Hər tərəf kuba yüksəldirəm, olur belə. Düzdür. Yəni, x böyükdür nədən olur? Mənfi 8-dən. Amma diqqət yetirmək lazımdır ki, kəsr üstü qüvvətdə qayda var. Əsas mənfi ola bilməz. Yəni, x böyük bərabər mətən deyil, 0-dan. İndi artıq buna heç bir iradə ola bilməz. Bu getdi belə, bu da 0-dan belə. Kəsişməsi 0, müsbət, sonsuzdur. Aydındır. Yəni, variant. Növbəti suala keçək. Bu modul müsbətdir. Kökə müsbət. Onda x-in üzərində dayanır. O x müsbət olmalıdır ki, 0-dan böyük olsun. Yəni, x böyükdür 0-dan. Bu modulda x müsbətdir deyil, ya. Amma o 0 da ola bilər axı. Daha doğrusu, mənfi deyil. Deməli, bu mənfilər 0-dan fərqli olmalıdır. Ona görə x fərqli nədən 0-dan. Bir də bu kök 6 ifadə. 16 çıxı x qədər böyükdür 0-dan. Böyük bərabər yazmalıyıq əslində. Almır deyə. Nə yazıram? Sadəcə böyükdür yazıram. İndi x böyükdür 0-dan, x qədərdir 0-dan. Burada da mənfi böyüksək, vırsaq x qədər 16, kiçik 0 olur. İndi uşaq, bu iki dərənin həlli. Bunun da həlli nədir? Bax, bunun həlli. Kiçik deyəndə köklərin daxilini götürürdü. Bunun kökləri müsbət mənfi 4-dir deyə, kiçik deyəndə daxilini götürür. Deməli, mənfi 4-dən, 4-dən uşaqlar, bir də 0, 0 alınır. Bir 0-dan da böyük. Kəsişməsi uşaqlar, 3-ü 0-dən 4-də 0 alınır.
verdim. Növbəti suala keç. Deyir, bərabərsizliklərdən hansı bu şərtdə, bu bərabərsizliklə daha doğrusu eyni güclüdür? Elə belə eyni güclü deyirsə, yerinə yazanda ödəməlidir. Bu kimi nəzərdə tutun. Burada x-i açıq-açıq gördük ki, mənfi və nədir? 0. Burada x-in yerinə mənfi yazsam, bu mənfi, bu mənfi. Onlar müsbət mənası var. Müsbətdəki nədir? Mənfi 1-dən böyük olacaq. X-in yerinə 0 yazsam, onda kökün altı 0 olacaq. Kök hatta 0 da mənfidən böyük. Yəni bu şərt ödəlidir. X-in yerinə müsbət yazsam, x-in yerinə müsbət yazanda bu mənfi müsbət, bu kökün altı mənfi olur. Məna yoxdur. Yəni müsbət qiymətlər varsa, orada məna yoxdur. Düzdür? Onda bu mənasızdır. Burada da müsbət qiymətlərə rast gəliləcək. Yoxdur. Burada da müsbət qiymətlər var deyə. O da yoxdur. Elədir. Yalnız qaldı nə? Birinci. Yəni variant. Növbəti sualımıza keçək. Şolaqlı tipli suallarda dərəcələrini bərabərləşdirin. 3-dür, 2-dür, 6-dır. Onda 6-cı dərəcəyə gətirsək, artıq bunu kvadratı kiçikdir. 6-cı dərəcədən daha da kiçikdir. 6-cı dərəcəyə gətirəndə 3-ün nəyi olur? Kub. Əlidir. Əli bu, 6-cı dərəcədən kökdə olur. Kiçikdir, 6-cı dərəcədən A, bu da kiçikdir. 6-cı dərəcədən düz. İndi bunun köklərinin hər birinin dərəcəsi 27, 4 kiçik, A, bu da kiçik, 27. Yəni 4, 27 variant olur deyəbəndir. Növbəti sualı keçir. Uşaqlar, bunun variantları vardır deyə mən bu sualı variant üzərindən işləyəcəm. 19-cu sualımız olacaq bu testimizdə. Orada variantlar yoxdur deyə variantsız işləyəcəm. Yəni, həlli tələb edilərsə, necə yazılmalı? O şəkildə işləyəcəm. İndi bax, uşaqlar, x-əmən 0 verirəm. 0 verəndə bu olur kökdə 7. Böyük bərabərdirmi? Buna da 0 verəndə 7 çıxı 0-dan. Xeyr. Deməli, 0 həll deyil. 0 həll deyilsə, 0 var, burada 0 var, burada da 0 var. Onlar həll deyil. Qaldıq bu iki variant arasında. Bu iki variantda bir seçim edirəm. Elə qiymət tapmalıyam, burada olsun, burada yox. 2. Orada var, burada yoxdur. Düz. 2-ni verək bu misalımızda. Olacaq 7 üstəcək 2. Böyük bərabər 7 çıx, 2 və 2. Bu kök hatta 9. Böyük bərabər 7-dən də 4 çıxanda 3. 3 böyük bərabər 3. Ödədi. Deməli 2 ödədi. 2 ödədisə həlli. Yəni 2 həldə olmalıdır. Burada 2 yoxdur deyil. Deməli bu həll deyil. Burada cavab budur. Yəni bu variantdan işləməkdir. Bir daha deyirəm. Bəs variantsız necə işləyərdik? 19-cu sualımızda olacaq. Elə bu şəkildə bir sualdır. Oradan artıq onun həllini o şəkildə deyərəm. Yaxşı, buna gəlir. Burada isə fikir verin. Sistem görürük. Sistemi həll etmək üçün ayrılıq. Hər birini ayrı-ayrılıqda həll edib nəticəni kəsişdirir. Düzdür. İndi x kvadratı çıx bir böyük bərabər. Hadi bu da yüce artıq görür ki, köklər birinə mənfi birdir. Böyük deyəndə mənfi bir deyil mi köklər? Böyük deyəndə köklərin kənarlarını götürürdür. Düzdür. İndi ikincisini həll edək. X kvadratı plus 3 x qısını. Kiçik bərabər. Kiçik deyəndə köklərin daxilini götürür. Deyəndə görə köklər mənfi 5-dən 2. Ədəd olur. Çəkdir. Mənfi 5, 2. Düzdür mü? Kiçik dediyindən olur. Ədəd olub çəkiləm yenə də kəsişməni tapmaq mümkün. Mənfi 5, mənfi 1 deyil 2. Mənfi sonsuzluqdan mənfi 1-ə 1-dən müsbət sonsuzluq. Bu birisi nədir? Mənfi 5-dən 2. Uşaqlar, kəsişmə açıq-açıq görünür ki, burada və burada var. Yəni, mənfi 5-dən mənfi 1-ə deməli, hər ikisini alır. Birləşir 1-dən 2. Aydındır. İndi bizə nədir? Ən böyük və ən kiçik tam həlləri, ən böyük tam həlləri. Baxın, ən böyük tam həlli və ən kiçik. Ən böyük artıq oradan görünür ki, 2-dir, ən kiçik də mənfi 5-dir. Yəni, həllərinin cəmini soruşur. 2 üstü gəl, mənfi 5, mənfi 3 var ya, yevəndir. Növbəti suala keçək. Uşaqlar, bu kökün nəticəsi hər zaman müsbətdir. Müsbəti nə yapırsa, 0-dan böyük və ya bərabər olar. X plus 2, böyük bərabər 0 olar. Müsbəti müsbətə və sıfıra vuranda sıfırdan böyük bərabər olar da. Bir də unutmayın ki, kök altı ifadə vurandır, sıfırlıqlə təyin olasını nəzərə almalıdır. İndi sistemin birincisinin həlli x böyük bərabər mənfi 2-dəndir. İkincidə isə 7-də görə köklər 3 və mənfi 2-dir. Böyük dediyindən ədəd olub çəkəndə mənfi 2, 3. Bax, böyük dediyindən kənarlar olub. Ədəd olub çəkirəm yenə də. Deməli, mənfi 2-yə 3-ü qeyd edirəm. Mənfi sonsuzluqlar mənfi 2-yə, 3-dən müsbət sonsuzluq.
Digəri isə mənfi 2 müsbət sonsu. Düzdür, burada bunları alır. Kəsişməsi burada var, burada isə sadəcə nöqtə. Mənfi 2. Birləşir 3 müsbət sonsu. 3-ə alır. Aydındır. Yəni, variantımız C bəndi. Variant C. Növbəti sualımızı keçək. Bu sual. Mən siyanal kimi görülür. Burun şəkildə yazıram. 4 çıxı qısım. 4 çıxı qısım. 6. 2 beraber 0. Şuan gəlin burada bir dənə mənfiyə bölək. Və yaxud da elə belə düşünə bilək. Bu hər zaman müsbətdir. Müsbəti nəyə varsa 0-dan kiçik və yaxud da 0 olar. Mənfi və 0 varsa da. Ona görə 4 çıxı qısım var da 2 beraber 0 olsa. Bir dəfə də x plus 6 böyük beraber qədər olmalıdır 0-dan. Amma biz burada bərabərlə yazmamalıyıq. Sadəcə kiçik yazmalıyıq. Niyə? Çünki bu məxrəcdən gələn boyudur. Aydınlıq, məxrəc 0 ola bilməsə, onu nəzər almaz əlavə olaraq. İndi nə tər olacaq bu? Sistemin, deməli, hər birini ayrı-ayrı da həll etməliyik. Buradan x-lara çıxıb 4, mənfiyə varanda. Mənfiyə bölmüş olsaq, bax, bu bərabərsiz işarə dəyişəcək. Bu da artıq böyük köklər mənfi 2-2-dir. Böyük dediyindən kənar olur. Artıq birincini həll etdik, indi ikincini həll edək. İkincinin həlli x böyükdür, bərabər mənfi 6 görünür. İndi ədəd oxu çəkirəm. Deməli, mənfi 2, müsbət 2. Mənfi 2-dən bura, müsbət 2-dən bir yerəm. Deməli, bir də mənfi 6. Mənfi 6-dan da nə deyim? Böyük. Kəsişmə burada var, burada var. Deməli, mənfi 6, mənfi 2. Düzdür mən? Mənfi 6 alır, mənfi 2-ni alır. Birləşir, 2-ni alır, müsbət. Yəni, mənfi 6-nı alaraq mənfi 2, 2-ni almadan alayaq. Növbəti sualımıza keçəyəm. Deyir ki, ax² plus bx plus c bərabər 0. Təmininin həqiqi kökü yoxdur. Həqiqi kökü yoxdursa, diskriminant nədir? Mənfi. Deməli, diskriminant nədir? Mənfi. Diskriminant mənfidir. Deyir ki, a plus b plus c 0-dan kiçikdir. C parametrin ən böyük qiymətidir. Çox gözəl sualdır uşaqlar. Diskriminant mənfidirsə, deməli, bunun kökü yoxdur. Kökü yoxdursa, x oxunu kəsməyəcək. Çünki x oxunu kəsdiyi nöqtələr köklədir. Deməli, diskriminant mənfidirsə, x oxunu kəsəcək nöqtələr olmayacaq. Onda nə tərk edər? Qrafik belə olar və yaxud da belə olar. Aydındır. İndi a plus b plus c, kiçik 0. Kiçik 0-ı boş verək. Orada x-ə nə verəndə a plus b plus c alınır? Bir versək də düzdür. Yəni, x-a 1 verəndə nəticə f1-də, x-a 1 verəndə biz bunu x-a 1 verəndə elə gəlir deyəndə x-a 1 vermiş olsaq, a plus b plus c alınır və bu mənfidir. Yəni, x-a qiymət verəndə y-i tapırıq da düzdür. Biz buna y-i bərabər kimi baxsaq, x-a 1 verəndə a plus b plus c qalacaq axı. Yəni, y-i bərabər olacaq nəyə x-a 1 versin ki? A plus B plus C. Düzdür. Bu da necə əlbəkdir? Sıfırdan kiçikdirsə, deməli, Y necə olur? Mənfi. Deməli, X-a 1 versək, Y-i mənfi olacaq. Aşağı. Deməli, qrafik budur. Deməli, bu da deyil, bu da deyil, bu da deyil. Aydındır. Başa düşmə. İndi xüsusi halda bunu bura yaxınlaşdırıb, belə də demək olaraq, indi bu şəkildə hələ ki götürürəm. Hələ ki, daha yaxşısı budur. İndi bunu götürmüş olanda nə baş verir? Bu qrafik x oxunu kəsməməlidirsə, deməli, bu maksimum dərəcədə x oxuna yaxınlaşıb geri qalır. Onda bunun ən böyükü, hara yaxınlaşacaq ən böyük qiyməti? Nəyə? Sıfıra. Elədir. C-dəki biz bilirik ki, sabitdir. Sabitdəki nədir? Y oxu ilə hər zaman kəsişməli göstərir. Onda bunun sabiti maksimum, yəni gələcək hara? Sıfıra doğru gələcək, maksimum burada kəsə bilər və düzdür. Nədir? Maksimum yaxınlaşanda bu mənfi 1 ilə 0 arasında olacaq. Düzdür. Mənfi 1 ilə 0 arasında olacaqsa, onda bunun ən böyük qiyməti mənfi sonsuzluqdan, yəni C, hara qalır olacaq? Mənfi sonsuzluqdan 0-a qədər olan aralar. İndi maksimum istəyirsə, yəni ən böyük C-nin qiyməti istəyirsə, mənfi 1. Aydındır. Burada hər iki tərəfi kvadratda yüksəlsək, çünki modul müsbət, kök müsbət. Bu baxımdan kvadratı yüksəldən. 6x, 2x kvadrat, 2x, 3x, 3x, nəyinə? Kvadratı. Bir də kök 6 ifadə. Yəni, bu bərabər olan nədən? 0-dan.
hər birini ayrı həll edib kəsmə tapma. İkincini buradan mən həll edirəm. 2x çıxarsa sonra 3x çıxara və bərabər 0-dan. Bu da 2x olsun, x 3 mənfini axtarında qabağa. Yerini dəyişəndə qabağa mənfi artır və bərabər 0-dan. Mənfiyə bölsək x 3 kiçik bərabər 0. Kiçik deyəndə köklərin daxilini götürürük. Bu da köklərin 0-dan 3-dür deyə 0, 3. Aha, bunu həll etdik. İndi qaldı bunun həlli. Mötərzəni açaq. Mötərzəni açanda x kvadrat plus 6 x plus 9 olur. Bununla bu x-la olur. Bunu biz bu özə keçirsək. Mənfi 2x kvadrat x kvadrat və yaxud da keçirdə 9 kiçik 0. Bu mənfi 3x kvadrat 9 kiçik 0 alır. Düzdür. Elədir mi? Burada nə olacaq? Deməli, alır ki, alır ki. Belə bir şey, mənfiyə bölsək x kvadratı plus 3 bölü 3 uşaqlar. Bu da x-in nə verirsənsə bir doğrudur. Düzdür mü? Nə verirsə belə doğrudursa, onda bunun həlli olur. Mənfi sonsuzluq, müsbət sonsuzluq. Yəni, sistemin birincisi həlli mənfi sonsuzluq, müsbət sonsuzluq, ikincisi 0, 3. Sistemi də mən demişdim, nə edir? Hər birini ayrı aralıqda həll edib, nəticəni kəşfdir. Hər birini ayrı aralıqda həll etdik, nəticəni bir kəşfdir. Mənfi sonsuzluqdan, müsbət sonsuzluğa, 0-dan ayrı aralıqda. Yəni kəsim olur 0 nədir? 3. Yəni 0 3-də tam əllər nədir? 0-dır, 1, 2, 3-dür. 1, 2, 3, 4. Var ya. Hə, cəmini soruşur. Cəmini soruşursa cəmiyyət, cəmi 3 olsa bunları 7-dir. Var ya. Aydındır. Bu suala gəldikdə, uşaqlar fikir verin. Çox diqqətlə baxmış olsunuz. Moduldan əksi çıxar. Düzdür. Moduldan nə vaxt əksi çıxar? Daxil mənfi olanda. Bax, modulda mənfi 7-dən nə çıxır? 7. 7 mənfi 7-dir nə idi? Əksidir. Nə vaxt əksidir çıxır? Daxil mənfi olanda. Yəni, bu da bunun daxilidir. Düzdür, modulun daxilidir. Deməli, əksidir çıxırsa, deməli, daxil, daxil budur da modul. O nədir? Mənfi. Təbii ki, 0-da ola bilirdim. Bunu keçirsək sağa, 3 artı 6 çıxı x, kiçik bərabər 3-dür. Sol da müsbət, sağ da müsbət. Düzdür mü? Qalır kvadrata 6 çıxı x kiçik bərabər 9-dan olur. Bir də 6 çıxı x normalı bərabər 0. Deməli, nə aldıq? Aldıq ki, belə bir sistem. Bu sistemi həll edərkən birincini 6 çıxı x kiçik bərabər 9-dan, mənfi x kiçik bərabər 9-dan, 6-dan, mənfi x kiçik bərabər 3-dən, x bərabər mənfi 3-dən. Birincini həll edək. İndi ikincini həll edək. Yəni, 6 çıxı x bərabər 0-dan, bərabər mənfi 9-dan, x kiçik bərabər 6-dan. Mənfi 3-dən böyük bərabər, 6-dan kiçik bərabər. Mənfi 3, 6. Elədir. Deməli, variant bərabər. Növbəti sualı keçir. Uşaqlar, bu da ulduzlu sual idi köhnə toplumda. Minimum maraqlı üsulundan həll edəsək, nə olar? Yəni, ilk baxışda çox çətin gələ bilər sizə. Amma diqqətlə fikir versəz, bunu irrasionalıqdan azad etsək, yəni, qoşmasına vırsaq sürət və məxrəc, elə bununla bu eynidir də. Aydındır, bunlar getdi. Getdi, sadəq kvadrat, kiçik bərabər nə qalır? 9. Amma unutmayın ki, bu kök 6 ifadə idi. Bu da məxrəc idi. Məxrəc özünə görə fərqli 0 olmalıdır. Kök 6 da ifadədə böyük bərabər 0 olmalıdır. Bu böyük 0 olacaq məxrəcdədir deyə. Yəni, x kvadratı çıx 7, böyük 0. Və bu da 0 ola bilməz də. Bu 0 olsa, axı bu olmur. Bu 0-dan böyükdirsə, deməli bu ilə fərqlidir də 0-dan. Yəni, biz nəzərə almalıyıq ki, x kvadratı 7, böyük 0. Yəni, bunu da həllə necə edib? Dedik ki, hər birini ayrı-ayrıqda həll edib, kəşməni tapmalıyıq. Düzdür. İndi hər birini ayrı-ayrıqda həll edək istəyirsə. X kvadratı 9, 2, bərabər 0 olar. Burada 9 olacaq keçirsə, burada 0 alınacaqlar. Düzdür mü? Yəni, bunun da həlli kökləri mənfi 3 və 3 olduğundan deməli nə tər olur? Mənfi 3, 3. Kiçik dediyindən daxil. Bu, indi o birisi həllidir. X kvadrat 7, böyük 0 həllidir. Bunu da mənfi 2 həllidir. Mənfi köklə 7 ilə köklə 7 də. Düzdür mü? Böyük deyirsə köklərin kənarında. İndi ədəd oxu çəkirəm. Deməli, mənfi 3, mənfi köklə 7. Düzdür mü? Sonra müsbət köklə 7 və mənfi mənfi sonsuzluqdan, mənfi köklə 7-yə, köklə 7-dən müsbət sonsuzluqdan. Bu aralıq. Bir də mənfi 3-dən 3 artıq.
Bu aralıkta var ki. Kəsi mən burada var, bir də burada var. Mənfi 3, mənfi 3 dəyildi. Deməli, alır. 3 də alır, bunları alır. Bir yaşı kökdə 7 ilə bana 3. Belə bir cavab. Variant. Deməli, növbəti suala keçir. Yenə də sistemdir. Hər birini ayrı aralıkda həll edib kəsi mən tapmaq lazım. Onda eksikvalarında 8, 8, 8, 2 ve beraber bunu köklerin 2 ile aldı. Böyük deyilsə 2 ile aldığının arası olur kənarları. İndi ikincisini həll edir. Modul 2, kiçik 7'de. Neyin modulu 7'den kiçik olar? Hansı ədədləri? Diqqət ona fikir verirsiniz, ədəd oxunda mənfi 7 ile 7 aralıkta yerleşen ədədlərin modulu 7'den kiçik olar. Hem x-2 olarak o aralık deymiş. Yani mənfi 7 kiçikdir, x-2 burada kiçikdir. Mənfi 2'ni itirmek lazım. Ona göre bunların her birinin üzerine müsbət 2 gəlsə, düzdür mü? x-2, kiçikdir, x-2, düzdür. Böyle mənfi 5 kiçikdir, x burada kiçikdir, 9. Aha, her birini həll elədik. Nə deməli idi? Ədəd oxu çəkirik. Deməli, mənfi 5. Obre 2'dir. Bir 6 var, bir de 9. Mənfi sonsuzluqdan mən müsbət 2'ye. Bir de 6'dan müsbət sonsuzluq. Bir de mənfi 5'dan 9 alalım. Kəsimə burada var, bir de burada. Mən mənfi 5'dan 2'ye. Heç birini de bunları alıram. Buradakıları alır. 2 ile 6'ını alacaq. Birleşir 6'dan 9'a. Cevap budur. Ne deyib bize? Tam hällərinin sayını tap. Burada uşaqlar mənfi 4 var, mənfi 3 var, mənfi 2 var, mənfi 1 var, 0 var, 1 var, 2 var. Bu birisindən isə 6 var, 7 var, 8 var, 9 yoxdur, 9 alır. Demək ne kadar olur? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Sayını soruşur. Buna göre cevap 10. Aydındır. Növbəti sualı keçir. Yenə də sistem hər birini ayrılıqda həll edib nəticə kəsişməlidir. Bu baxımdan x2, x-3 bir qarabar sıfırdan. Bunun kökləri mənfi 3 və 1-dir deyə ədəd oxu çəkirəm, mənfi 3 və 1. Böyük deyirsə kənarları, bunun həlli budur. İkincisinin həlli deyə x2, x-6 kiçik qarabar sıfır. Bunun da kökləri mənfi 3 və 2-dir deyə onda 7-dən deyirəm uşaqlar bunlar. Bu da kiçik deyirsə budur. İndi ədəd oxu çəkməliyik yerdə. Deməli, mənfi 3 və 1. Mənfi sonsuzluqdan bura, buradan bir. Bir də mənfi 3-dən aralıq 2. Aha, hər ikisi bu qiymətləri alır. Düzdür. Alırsa, onda bu sərsi bulu olur bunları. Oldu nə? Mənfi 3 sadəcə hər ikisinə daxildir. Bir də bura. Birləşir. 1-dən 2 parçası. 1-2. Deyir ki, ən böyük 2-dir, ən kiçik tam həllərinin cəmini, ən kiçik də mənfi 3-dir. Bunların cəmini istəyirsən, mənfi 1. Aydınca, növbəti sualımıza keçək. Uşaqlar, bu kök ilə müsbətdir. Müsbətin nəyə varsa mənfi eləyir. Deməli, 0-3 gələk mənfi ola. 0-a alır deyə 0-a da bərabərləşdirirsən. Bir dəfə də 0-da 2-2 böyük bərabər 0-dan olmalıdır. Çünki kök altı fərdə mənfi ola bilməz. İndi hər birini ayrılıqda həll edəyəm, x-2 bərabər 0-dan, x-2 bərabər 3-dən, ikincini həll edəyəm, x-2 bərabər 0-dan. Bunda köklər uşaqlar 7-də görək 2-dən mənfi 4-dən, ədəd 9-dən, mənfi 2. Böyük deyirsə, kənarlı. Aydındır, mənfi sonsuzluqdan mənfi 1-dən, üstün birləşir, 2-dən, üstlər sonsuzluq. Bunun da həll edəyəm, mənfi sonsuzluqdan 3-dən. İndi bunların kəsişməsi lazım. Yenə də uşaqlar ədəd oxu çəkək. Deməli, mənfi sonsuzluqdan 3-ə bununkidir. Burada mənfi sonsuzluqdan mənfi 1. Düz. Bir də nə idi? 2 müsbət sonsuzluq. 2 də burada, 2-dən də müsbət. Kəsişmə harada var? Burada var, bir də burada var. Deməli, mənfi sonsuzluqdan mənfi 1-ə alıb, birləşir. 2-dən 3-ə. Bir daha deyirəm. Burada 3-ə qədər də, burada 2-dən bilər. Kəsişmə var da, burada 2-3 arasında kəsişmə var. Ona görə cavab verin. Növbəti sualımıza keçək. Hə,
Əvvəlki videonun əvvəldə mən qeyd etmişdim ki, orada bir sualı variantından işlədik. Burada dedim ki, axırda 19-cu sualda gələcək onu variantsız işləyək. İkinci video, daha doğrusu, üçüncü videomda belə bir sual vardı. Onu da həm variantdan işləmişəm, həm variantsız. Sadəcə bu videomda əvvəldə variant vardı deyə onu variantdan işlədim, elə öyrənim. Bu isə indi həlli tələb edilən şəkildə öyrədəcəm. Yəni, bunları deməkdə səbəb, həlli tələb etməsə variantdan işlə, həlli tələb etsən artıq nə həll yazıram elə. İndi diqqət mən fikirdim, bu mənfi ola bilər, düzdür. Mənfi olsa, onda bu kök hər zaman mənfidən nədir? Böyük, yəni 7 çıxı x mənfi olarsa, onda bunun həlli bu kök müsbət daxil vəzidir. Ondan böyük, yəni mənfi sonsuz olan müsbət sonsuzluq. Bir də 27 çıxı x olaraq sıfır olmalı, təyin olasına görə. Aydındır, indi bunu həll eləsək, bu heç həll olunub onsuz da. Sistemin birincisini həll etsək, mənfi x nədər olacaq? Kiçik mənfi 7-dən, ikincisində burada bu es mənfi sonsuz, müsbət sonsuz istəyirsə, burada da mənfi x böyük qarabı, mənfi 27, düzdür. İndi bunu da bölsək x böyük mənfi 7-dən, yəni müsbət 7-dən, bu mənfi sonsuz, müsbət sonsuzluq heç. Aşağıdan mənfi bölsək x kiçik nədən? 27. Aydınlıq bağlıq. Boşa düşmür. Təbii ki, buradan alırıq ki, bunun həlli kəsişməsi 7 neyir? 7, 20, 7. Aydındır. İndi keçək ikincisinə. Bu prinsip. İkinci halda bu nə ola bilər? Müsbət və 0. İndi ikinci halda müsbət və 0 olsa, yəni 7 çıxı x bölü 0 olan. Onda bu da müsbət, bu da kök deyə müsbət. Bu arada yüksəlsək 27 çıxı x böyük bərabərdir 7 çıxı x nəyinə? Kvadratından. Bir dəfə də 27 çıxı x böyük bərabər nədən? 0 olmalı. Onsuz da uşaqlar 27 çıxı x kvadratdan böyük bərabər yazırsa, o ya müsbət deyil, kvadrat, sağ tərəf bax burada, müsbət və 0-dır. Düz ola bilər. Onsuz da, yəni bu müsbət və 0-dan böyük bərabərsə, da bunu yazmaq ehtiyac yoxdur. Aydındır. İndi bunu həll edək. Gəlin ayrı-ayrılıqdan edək. 7 çıxı x böyük bərabər 0-dan, mənfi x böyük bərabər mənfi 7-dən, x kiçik bərabər nə olur? 7-dən. Birincisini həll edək. İndi ikincisini həll edək. İkincisini də kvadrat dəyişdirə. Artıq mütəzən atsaq 27 çıxı x böyük bərabər 49 çıxı 0-dan, x kiçik x bərabər. Düzdür. Bunun hamısını sol tərəfə yıxsaq və yaxud bunları sağ tərəfə yıxsaq, deməli nə alır? 0 böyük bərabər 49 çıxı 14 x kiçik x bərabər çıxı. Yəni, nə alır? X kvadratı çıxısı bununla bu. 3x 49-dan 27 çıxanda 22 qalır. Düzdən 2-ci bərabər 0. Əndi, burada 11-dən 2-dir də bunun kökləri. 11-2 hər yetə görə 11-dən 2-dir. Deməli, bu parçalıda olur 2-dən 3-ə 11. Bunu da tapdım. Aydındır. Hə, 11-dən 2. Bunu da həlli bu. İndi bununla bunun neynəmək lazımdır? Sistemin birinci həlli budur, ikinci həlli budur. Bunu da kəsişdirmək lazımdır. Sistemi həll edərkən hər birini ayrı-ayrıqda edib kəsişdirməyik. İndi ədəd oxu çəkirəm. Burada 2-dən 7-11-ə kimi alır özdə. Burada 7-dən nə kiçik? Kəsişmə buradadır. Yəni, ikinci sistemin həlli olur 2-dən 7-dən. Hər kisini alır. Şov, indi bizdən nəyə soruşur? Neçə tam həlli var? Baxaq, deməli, sistem nə qaydıq? Birin həll elədik, cavabı tapdıq. İkincisini də həll elədik, cavabı tapdıq. Yekun olaraq, ayrı-ayrı sistemlərdir deyə, burada da həll axtardın, burada da həll axtardın. Tapdığın həlləri birləşdirməlisən. Deməli, 7-dən, 2-dən 7-yə, baba, 2-dən 7-yə. Düzdür. Bir də 7-dən qara 27-yə. 27-dən alır. 7-ni isə biri alır, biri almır. Birləşmədə heç olmazsa birinə daxil olunduğundan alır mədədə edəcək. 2, 20, 7. Aydındır. Burada neçə dənə ədəd var? Təbii ki, 26 dənə ədəd var. Biri sayanda 27 olursa, biri çıxanda 26 dənə qalırdı. Yəni, cavab 26 olacaq uşaqlar. Cavabımız budur. Növbəti suala keçək. Aha, belə bir sualdır.
sol tarafta bunun köşün altında x için kvadratıdır. Ben yüzde büyüktür beraber oldum. Sağ tarafta da bir yetten içinden menfi bir görünür köş. Yüzde x 2 ve x köşü olur. Bu solda köşler x için sağ tarafta sola geçirse x 2 olur. X köşü bir yaptır. Büyüktür. Bunu bu yüzden kesmen de büyük sıfır da değil. Sen kalmışsanız aydınlığım. Şimdi biz bunu bir böyle yazabilirdik. Düzdü. Şimdi her ikisinde ne var? Bu modullar. Modulu x kısık içini çıkartmış olsa kalacak bir çıkası modulu x plus 1. Düzdü. Göğüş sıfır. Bu modul yani süratli genelde sıfır. Sıfır olabilmez. Niye? Çünkü sıfır olsa hasıl sıfır olur. Sıfırı almayacak. Almır diye sıfır olan halini götürülmüş. Yani 2 verirsek 0 olur, kalan halde onsuzda müsbət. Onda biz bunu müsbət kimi kabul edək, bunu həll edək ki, cevabı tapaq. Cevaba 2 daxildirsə, ondan imtina edək. Çünkü 2 ile koyarda bu 0 olurdu. Bir daha deyirəm. Bu modul. Modul ya müsbətdir, ya 0'dır. Düzdür mü? Müsbət halda, onu onsuz da ata bilərik. O müsbətsə onu boş ver, cevabı da müsbət olur. Düzdür mü? Ki, nəticə böyük 0 olur. İndi müsbət halını başa düşdük. Bəs sıfır olanda, bu sıfır olsa hasil sıfır olar. Sıfırı da almır. Düzdür. Deməli bu ifadəyə biz bu ifadəni sıfır qəbul edə bilmərik. Axı sıfırı almır. Onda sıfır qəbul edə bilmərsək bu ifadə yalnız müsbət olur. Düzdür. Müsbət olanda da müsbəti nəyə varanda sıfırdan böyük olar? Müsbətə. Yəni 1 çıx modulda x plus 1 böyük olmalı nədən sıfırdan. Amma sadəcə bu sıfır olar nə vaxtdır? X-ə 2 deyəndə. Bunu həll edib cavabı tapmalıyıq. Cavaba 2 daxil olsa, o 2'dan imtina eləməliyik, bu 0 olar deyə. Aydındır. İndi bunu həll edəcək. Deməli, 1 çıxası modulda x plus 1, böyük də 0 var. İndi bu 1-i biz sağ tərəfə keçirsək, alınacaq 1-ə. Böyük də mənfi 1-də. Mənfi böyüksək, modulda x plus 1, kiçik nədən 1-də. Bir dəfə kiçik 1, bir dəfə böyük mənfi 1 yazaraq sistemə gətirib həll etmək olar. Amma mən bunu yenə də modulla gedəcəm. Nəyin modulu 1-dən kiçik olar? Mənfi 1-dən 1 aralığında yerləşən ədədləri. Aydındır. Deməli, x plus 1 bu aralıq demiş. İndi bu 1-i itirmək lazım. Ona görə müsbət 1 dediyə hər bir tərəfə mənfi 1 əlavə edirəm. Bu mənfi 1 budur. Bunu çıxıram 1-i. Kiçikdir x plus 1, çıx 1. Kiçikdir bu 1. Buradadır artıq. Kiçik nədən olur? Bir çıxıram nəyi qatırsın? Bu mənfi 2-li. Kiçikdir bu 1-lərimiz. Getdi. X o da kiçikdir 0-da. Yəni cavab olur. Mənfi 2-nə 0 qalır. Əziz şagirdlər, bu da sonuncu video idi. Ümid edirəm ki, elementar səhvləri yoxdur. Varsa üzr hesab edin. Bu şəkildə sizlərə bütün bölmələrdə dəstək olmağa çalışacağam. Bu videonun, bu testin PDF-i Telegram kanalında var. Şagirdlərə dəstək Cavid Muradov. Bugünə qədər olan bütün videolarımın PDF-ləri orada var. Oradan götürərək videolardakı videoların həm PDF-ini, həm də videosunu izləyə bilərsiniz Telegram kanalından. Şagirdlərə dəstək Cavid Muradov. İndi açıqlama bölməsində linkini də yerləşdirəcəm. Və əlavə olaraq Telegram kanalımda DİM-ə aid buraxılışlar, sınaqların hər nə varsa bu günə qədər hamısının PDF-lərini Şagirdlərə dəstək Cavid Muradov kanalımda, Telegram kanalımda yerləşdirəcəm. Oradan əldə edə bilərsiniz. Uşaqlar, mən sizə bu şəkildə dəstək olmağa çalışıram. Sizlərdən xahişim, sizlər də mənə dəstək olun. Belə ki, videonu bəyənərək, paylaşaraq, eləcə də yorumlar yazaraq dəstək ola bilərsiniz. Yeni videolar olacaq. Yeni videolarımda görüşmək ümidi ilə. Sağ olun.